Her vaktiniz Sport Info TV izleyicileri her birinizi salamlıyorum. Bildiğiniz gibi UEFA Avrupa Ligası'nın grup mərhələsində C grupunun ilk turun oyunları geridə qaldı. Ağdamın Qarabağ komandası səfərdə Almanya'da Freiburg'a 1-2 hesabı ilə uduzdu. Xatırlayırsınız isə, qarşılaşmadan öncə 2 video təqdim etmişdik və o videolarda Freiburg'u analiz etmişdik və Qarabağ hansı formada oynamalıdır, onu diqqətinizə çatdırmışdıq. Əgər baxmışsınızsa, yəni həmin o təhlil etdiyimiz analizlər nöqtə bə nöqtə özünü doğrultdu. İlk 15 dəqiqə ərzində, yəni çalışacaqlar ki, erkən qol vursunlar və bu erkən qol fonunda üstünlüyə əl almaq istəyirdilər. Və hakimin start fitində fikir verdinizsə, meydançaya düzülüşləri Freiburg'un hətta mən deyərdim 2-8 idi. Adətən onlar 2-3-5-də hücuma çıxarkən bu oyun formatı ilə də meydançaya düzülürlər. Amma bir məqamı qeyd etmək istərdim ki, ilk 15 dəqiqə ərzində onların tətbiq etdiyi pressing, mövqe sığortalaması, boş zona buraxmamaq, Qarabağın ikinci və üçüncü zonasının buluqlamaları, istənilən xətlər arası əlaqənin istənilən səviyyəyə gəlməməyi ilk 15 dəqiqədə qapımızda 2 gol görməyimizlə nəticələndi. Təəssüflər olsun ki, 15 dəqiqədən sonra tədricən Qarabağ artıq topu rəqib də istər-istəməz o fiziki yorğunluğu özünü biruzə verdi və topu Qarabağa verdi və topsuz oyunda daha çox oynamağa çalışdı ki, əks hücumlardan istifadə etmək istəyirlər. Və biz bu mövsüm, ümumiyyətlə bütün mövsümlərdə Qarabağın ən böyük üstünlüyünün nə olduğunu xüsusilə vurğulamışdıq. Daha çox topa sahib olmaq, Qarabağ qısa ötürmələrlə topu özündə çox saxladığı təqdirdə mən hətta deyərdim ki, Avropanın istənilən klubuna qarşı təhlükəli oyun planı seçə bilər, təhlükəli ola bilər. Və bunu onu gördük. Daha çox topa sahib olduq. Rəqiblərin də topu bizə verməsi ilə oyunu, top bizdə olduğuna görə oyunu daha çox biz diktə edən tərəf olduq. Və uzun diagonal ötürmələrin vacibliyini vurğulamışdıq ki, bu qarşılaşmada da onun şahidi olduq. Uzaqdan vurulan zərbələr, qapçı heç də uğurlu olmadığını demişdik və Veşoviçin uzaqdan vurduğu zərbə nəticəsində vurduğumuz qolu gördünüz. Yəni, rəqib baş məhcidə Qarabağı çox yaxşı analiz etmişdi. Yəni, bilir ki, bu komandalara qarşı ilk 15-20 dəqiqə, hətta mən deyərdim, yarım saat çox önəmlidir. Çünki həm psixoloji qol vurmaqla, həm rəqibi psixoloji gərginliyə salırsan, həm də həmin o oyunu blok elədiyin zaman, keçid oyunlarını Qarabağ oynaya bilmədiyi zaman o müəyyən mandraj yaranır, həmçinin ki, o psixoloji gərginlik. Bu Toral Bayramovun nümunəsində bunu gördük. Amma 25-ci dəqiqədən sonra artıq top bizdə idi. Mən hətta deyərdim, ikinci hissədə də topu bizə verdilər və müdafiə olunmaqla məşğul oldular. Bir neçə gol epizodu yaratdıq. Boş zonaları çox tapdıq, xüsusilə uzun ötürmələrdən sonra. Amma mən dünənki qarşılaşmada mən Ramil Şeydayevi təbii ki, fiziki göstəricilərinə görə ön planda olsa da, məsələn, Kadi Borges oyuna sağda başlasa, hücumun sağında başlasa daha fərqli ola bilərdi. Mərkəzdə oynayarkən istər-istəməz 2-3 futbolçu onu blok etməklə məşğuldur. Bu da oyunun qismən onun oyunun almamağına səbəb oldu. Amma 70-ci dəqiqədən etibarən dəyişikliklər fonunda o da mövqeyini dəyişdi. Və uğurlu oyun alındı Kadinində. Amma Vazcinin yerini heç kim doldura bilməyib. Oğuzu təəssüflər olsun ki, Vazci daha fərqli. Vazcində təsəvvür edin, dünənki qarşılaşmada Vazci olsaydı tam fərqli bir hücum presiz deyərdik, hücum presingi təzik izləyə bilərdik və həmin onlar da müdafiədən topu çıxartmaqda biraz lənç qalırdılar və müdafiədən topu çıxartmaqda müəyyən çətinliklər yaşadılar ki, həmin o ikinci zonada top daha çox bizdə qaldı və yekunda hakimin o verdiyi varın kontrolundan sonra penaltı təyin etməməyi
Çok təəssüflər olsun ki, kirli standartlar burada da özünü göstərdi. Mən iddia edirəm ki, həmin o Qarabağın yerinə hansısa Fransa, İngiltərə, nə bilim, böyük beşli ölkələrindən hansısa bir klub olsaydı, VAR onu penaltı kimi təyin edərdi. Bu bir məsələnin bir tərəfi və penaltı verilməli idi. Amma orada diqqətlə izləyərkən görürük ki, qırmızı forma giyinən Freiburglu futbolçu da orada topa müdaxiləsi də var. Əgər onun orada topa ayağı dəyməsəydi, bəlkə də VAR qərəzindən əl çəkib deyərdi ki, burada artıq təmiz penaltıdır. Bir gün VAR-a müraciət edəndə, hakimin o fikrini öyrənmək istəyəndə, o da deyəcək ki, orada qırmızı forma giyən futbolçu, Freiburglu futbolçu topa müdaxiləsi var. Yerə yıxılsa da ki, oyuncu ama topa müdaxiləsi var. Yəni bu bir bəhanə kimi ortaya ata bilər, amma yenə deyirəm, böyük beşli ölkəsi olsaydı Qarabağa yəni həmin o epizodu penalti kimi təyin edərdilər. Hər halda Qarabağ öz oyunu ilə öz oyununu diktə etdi və həmişə dediyimiz kimi Qarabağ topa daha çox sahib olsa daha təhlükəli komanda olur. Ona görə də Freiburg da dünən gördü ki, topu Qarabağa verdikdən sonra Qarabağ hansı bir performansla onlara baş ağrısı oldu. Yəni, məncə bu qarşılaşmanı izləyən digər mütəxəssislər də Qarabağın oyunu təhlil edərkən ilk 15-20 dəqiqə məsələsinə xüsusilə diqqətlə yanaşacaqlar. Çünki Qarabağı məğlub etmək istəyirsənsə, ilk 20-25 dəqiqə ərzində qol vurmalısan və yaxud da o presi təzyiq altında saxlamalısan. Bunu etmədikdə və Qarabağ topa daha çox sahib olduqda, yəni dediyim kimi, Avropanın istənilən komandasına qarşı təhlükə ola bilər. Hər halda bu oyun bizə ümid verdi. Qurban Qurbanova, dərin təşəkkürümüzü bildiririk. Növbəti dəfə Azərbaycan futbolunu bu Avropa arenasında təmsil etdiyinə görə, yəni yüksək səviyyədə, yəni dünənlərin bəlkə də formada Qarabağ yox, digər bir ölkənin Qarabağ olmasa, yəni deyərdik ki, hətta bu Fransa çempionudur, bayaqda Fransa təmsilçisidir və yaxud da İngiltərə klubudur. Yəni o cür performans sərgiləyir. Azərbaycan futbolundan 4 dəfə, 5 dəfə çox yuxarıdadır Qarabağ. Hər halda qarşıda Nant maçı var. Evdə çox çətin olacaq. O maçın önü təhlili ilə də inşallah bir neçə gündən sonra qarşınızda olacaq.